Salam, bugün biz std.out operatoru ilə tanış olacağıq və onun istifadəsinə aid proqramlar quracağıq. Deməli, keçən dərsimizdə sadə proqramımızla tanış olduq. Bugün std.out operatoru ilə biraz daha yaxından tanış olaq. Əvvəlcə yazırıq std, daha sonra 2 dənə qoşulan nöqtə qoyuruq, ardıcıl arasında probel yoxdur, sonra cout yazırıq. Bu, ekrana çap eləmək deməkdir. Ondan sonra gördüyünüz kimi bu şəkildə 2 dənə ardıcıl kiçik işarəsini qoyuruq. Bunların arasında probel olmaz. Və ondan sonra ekranda çap eləmək istədiyimiz məlumatı yazırıq. Bura biz ədəd də yaza bilərik. Misal üçün 45, hər hansı bir sətir də yaza bilərik. Misal üçün deyək ki, salam. Hər hansı bir dəyişənin qiymətini də çap eləyə bilərik. Bunlarla biz yavaş-yavaş gələcək dərslərimizdə tanış olacağıq. Ən sadə halda ekranda nəsə bir sətir çap eləməkdir. Sətir C++ dilində gördüyünüz 2 dənə bu cüt dırnaq arasında olan istənilən bir ifadəyə deyilir. Yəni, mütləqdir ki, bunların əvvəlində və sonunda cüt dırnaq işarəsi qoyaq və ortalarında heç bir yerdə cüt dırnaq işarəsi olmamalıdır. Onda error olacaq. Bu şəkildə sətrimizi tərtib elədikdən sonra operatorun sonunda mütləq, yəni bu C++ dilinin bütün operatorlarına aiddir, sonunda mütləq nöqtə virgül qoyuruq. Bu şəkildə tərtib eləyəndən sonra operatorumuzu proqramı kompilasiya eləyirik və proqramı icra eləmək üçün Start Without Debugging yazırıq. Gördüyümüz kimi həmin o sətir ekranda çap olundu. Və yaxud bura başqa bir sətir yazaq, mənim ilk proqramım. Kompilasiya və icra eləyirik. Gördüyümüz həmin o sətir bura çap olundu. Ondan sonra burada bələnçən bir şey var, onun arxasıncan belə şey çap olunur. Onun qarşısını almaq üçün biz burada yeni sətir simvolunu çap eləməliyik. Yeni sətir simvolu işarə olunur bu formada. Bir dənə slash qoyuruq, bir dənə də n qoyuruq. Bu olur yeni sətir simvolu. Və biz onu cüt dırnağın içində yazsaq, proqram bu sətirdən sonra növbəti çap olunmanı keçirdəcək yeni sətirə. İndi gəlin onu görək. Gördüyünüz proqram burada keçib yeni sətirə. Mən bir neçə dənə yeni sətir simvolu qoysam, o qədər də aşağı düşəcək. Yəni, burada mən bir 3 dənə ardıcıl yeni sətir simvolu qoyam. Gördüyünüz o qədər proqram düşür aşağıya. Okey, davam edirik std.out operatoruna öyrənməyimizi. Deməli, biz std.out operatoru vasitəsilə bir neçə məlumat çap eləyə bilərik. Yəni, proqramımız sadəcə bir dənə std.out operatoru ilə bizə məhdudiyyət qoymur. İstədiyimiz sayədə həmin operatordan istifadə eləyə bilərik və istənilən məlumatı onun vasitəsilə çap eləyə bilərik. Deyək ki, mənim ilk proqramım Salam Bakı və yaxud onun da ardınca Salam Dünya. Gəlin proqram kompilasiya elə və icra elə. Nə görürük? Görürük ki, bütün bu sətirlər hamısı ardıcıl bir-birinin ardınca çap olunubdur. Baxmayaraq ki, biz onları proqramda alt-alta yazmışıq. Proqramları biz operatorları alt-alta yaza bilərik, yan-ban yaza bilərik. Bunların bir əhəmiyyəti yoxdur. std.out həmişə bütün məlumatları bir-birinin ardınca çap eləyir. Əgər biz keçmək istəyirik ki, yeni sətirdən çap eləsin hər hansı bir növbəti məlumatı, bu zaman biz mütləq yeni sətir simvolundan istifadə eləməliyik. Onu da göstərdim, nə cür işarə eləyirik. Yəni, misal üçün, burada Salam Bakı sözündən sonra əgər biz yeni sətirə keçmək istəyiriksə, bu formada yeni sətir simvolunu qoyuruq və proqramı bir də kompilasiya və icra eləyim. Burada gördük ki, mənim ilk proqramım Salam Bakı sözündən sonra keçibdir yeni sətirə, Salam Dünyanı yeni sətirdən çap eləyim. Və biz Salam və Dünya sözləri arasına da yeni sətir işarəsini qoya bilərik. Bu zaman görək nəticə nəzər olacaq. Salam Bakıdan sonra yeni sətir, Salam sözündən sonra yeni sətir. Yəni, məncə ki, aydın oldu yeni sətir simvolunun mənası. Davam edirik cout operatorunu öyrənməyi. Burada görürük ki, biz 3 dənə std.out operatoruna istifadə eləmişik. Lakin C++ dili bizə icazə verir ki, biz sadəcə bir std.out operatorunu istifadə eləməklə istədiyimiz qədər məlumatı ekranda çap edək. Bunun üçün bu gördüyümüz operator 2 dənə bu formada operator birləşdirmə operatoru adlanır. Ondan istifadə eləyə bilərik. Yəni, necə eləyirik? Bir dənə std.out operatorunu saxlayırıq ən əvvəlki, digərlərin hamısını silirik, yəni bizə lazım deyil. Və sonunda nöqtə vergülləri də silirik, ən axırıncıdan başqa. Buradakı nöqtə vergülü saxlayırıq. Və salam, biz artıq deməli bütün bu sətirləri birləşdirmə operatoru vasitəsilə bir-birinə belə deyək, caladıq, birləşdirdik. Biz bayaqçı kimi də istifadə edə bilərik, bu cür də istifadə edə bilərik. Yəni, seçim bizdən asılı. Kompilasiya və icra ilə eyni nəticəni alacağıq. Gördüyümüz kimi. Və yaxud da ki, sərqəli olsun deyə biz bunları bir-birinin altından da belə formada yaza bilərik. Yəni, bizim tam şəkildə öz istəyimizdən asılıdır.
Eyni nəticə dəyişmir. Bu formada. Bunları öyrəndikdən sonra biz deməli std.co bütün bunları niyə öyrənirik? Ona görə ki, yəni ilkin proqramlaşdırma vərdişlərimizi bunlar kiməsə qəribə görünə bilər, mənasız, lazımsız görünə bilər, amma yeni başlayan üçün hər hansı bir çətin mürəkkəb alqoritmi proqramlara girişmək elə də uğurlu olmaz və o tez həvəslənir. Amma bu cür sadə işlərlə başlayanda yəni ilkin vərdiş proqramlaşdırma vərdişi toplamağa çox yardımcı olur. İndi görək nə cür maraqlı proqramlar yaza bilərik biz bu std.co operatoru vasitəsilə. Ekranda sadəcə belə bir çalışma həll edilir. Ekranda sadəcə bir dənə ulduz simvolu çap edən proqram qurun. Əlbəttə ki, bu çox sadədir keçdiyimiz dərsə görə. Bir dənə sətir düzəldirik və onun içinə bir dənə ulduz simvolu qoyuruq. Proqramı kompilyasiya və icra eləyək. Gördüyümüz burada bu yuxarıda ulduz simvolunu görürük, amma bu Start Without Debugging olduğuna görə gəlin biz axıra bir dənə bundan canımızı qutaraq ki, nəticəmizi daha rahat görə bilək. Axıra biz bir dənə bu cür bir neçə dənə yeni sətirdən ibarət simvol çap eləyək ki, öz nəticəmizi daha aydın görək. Gördüyümüz burada yuxarıda simvol, ulduz simvolunu görmüşük. İndi tutaq ki, bizdən tələb olunur 5 dənə ulduz simvolundan ibarət sətir çap eləyin. Yəni, çox sadə bir proqramdır. Sadəcə cütdürün arasında 5 dənə ulduz simvol yazacağıq. Kompilyasiya və icra eləyək. Çalışma, gördüyümüz burada 5 dənə ulduz simvolu. Biz istəsək həmin ulduz simvolların arasında bir dənə probel də qoya bilərik. Kompilyasiya icra eləyirik. İndi deyəcəz ki, bütün bunlar nəyə lazımdır? Gəlin, indi biz uzunluğu 5, eni 5, tərəfin uzunluğu 5 və olan ulduz simvollarından ibarət kvadrat çəkək. Biz artıq bunu eləyə bilərik std.co operatorların vasitəsinin köməyi ilə. Gəlin bunu kompilyasiya və icra eləyək. Nə aldıq? 5 dənə ardıcıl çapmaq. Bu istədiyimiz neçədir? Xeyr. Biz nədən çıxartmışıq? Axıra yeni sətir simvolunu yazmağı. Kompilyasiya və icra eləyək. Gördüyümüz kimi tərəfin uzunluğu 5 və olan kvadrat çəkmişik. Çalışmalarda sizdən müxtəlif fiqurlar çəkmək tələb olunacaq. Və yaxud əgər bizdən tələb olunsa içi boş olan kvadrat çəkin, onda bu formada, yenə deyirəm, bunlar hamısı bizim təcrübəmizi artırmaq üçün. Bu formada bir şey çap eləyə bilərik. F7, F5, Ctrl F5. İçi boş kvadratımız çəkildi. Və biz burada bayaq dediyim kimi bir dənə std.co-dan istifadə eləyə bilərik. Onda daha gözəl görünür proqramımız. Çalışmaq lazım ki, həmişə proqram oxunaqlı olsun ki, onu kimsə sizin yazdığınız mənbə kodun kimsə sonra oxuyanda başa düşsün. Bu formada. Yəni bunu da icra eləsək eyni nəticəni almalıyıq. Ctrl F5. Əlbəttə ki, std.co-a aid dərslərimiz bununla yekunlaşmır. Biz növbət dərslərimizdə dəyişənləri öyrənəcəyik, dəyişənlərlə tanış olacaq və onda da yenə qayıdacaq std.co-da. Orada indi sadəcə sətirlər çap edirik, amma o dərslərimizdə dəyişənlər, onların qiymətləri və sətirlər bir yerdə çap eləyəndə də yenə bəzi suallar yaranır. Görürsən, tələbələr öyrənəndə C++ dilin başa düşmürlər o hissələrə aid yenə məqamlara toxunacaq.